Güzəşli mənzil sistemi elektron hökumət portalında fəaliyyət göstərir və bugün satış başlayanda portala daxil olan sorğuların sayı gözlənilənlən çox olduğu üçün portalda müəyyən ləngimələr baş verib. Bu sözləri real açıqlamasında Mənzil İnşaat Dövlət Agentliyinin Beynəlxalq Əlaqələr və Strateji Planlaşdırma Şöbəsinin rəhbəri Fərman Qurbanlı deyib. Onun sözlərinə görə sözü gedən ləngimələrə görə müəyyən texniki problemlər yaşanıb. Hazırda MİDA Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə birgə bu problemin kökünü araşdırır. Bizdə test keçirilən zaman sadəcə olaraq 8700 vətəndaşın qeydiyyatdan keçirilməsi hesablanıb, ona uyğun testlər aparılmışdır. Vətəndaşlar tərəfindən daxil olan sorğunun sayının, yəni vətəndaşların sayına uyğun yox, 60 mindən çox olması buna səbəb olub böyük ehtimal. Yenə dediyim kimi, səbəb tam aydın deyil. Qüsur aradan qaldırsa da, araşma aparılıb, nəticəsi aydınlaşdırıb, məlumat da ictimaiyyətə açıqlanacaq bu barədə. MİDA rəsmisi texniki problemlə bağlı müraciətləri yarımçıq qalan vətəndaşların ərizələrinə baxılacağını bildirib. Ümumiyyətlə, bizə müraciət eləməyən, istənilən vətəndaşın əgər təsdiq et düyməsi çıxıbsa və hər hansı bir problemi yaşanıbsa, biz sistemin loglarından həmin məlumatları çıxarıb, araşdırıb və nəticə verəcək. Yəni, vətəndaş gəlib ərizə yazıbsa, yazmayıbsa, biz ona bir gənə yanaşmırıq. Yazmayan vətəndaşlar barədə araşdıracaq, nəticə veriləcək. Fərman Qurbanlının sözlərinə görə hələ ki, mənzillərin satışının rəsmiləşdirilməsi həyata keçirilməyib. Mənzili seçən vətəndaşlar var, onu imzalayıb təqdim edənlər artıq var ki, ərizələrini imzalayıb təqdim edirlər və bir sıra vətəndaş var ki, onlar mənzili seçiblər, hələ imzalayıb təqdim etməyiblər və gözləmədədirlər. Onlara da növbəti günün sonuna qədər vaxt verilib ki, onu imzalayıb təqdim etsinlər. Ümumi say cəmi 260 mənzilli və 260 mənzilin hamısı ya seçilib, ya da artıq imzalanıb təqdim olunub ərizəsi. Ancaq satışın rəsmiləşdirilməsi növbəti günlərdə həyata keçirəcək. Yəni, bugün onu notarial qayda rəsmiləşdirmə və s. o bir gündə alınmır, ona görə növbəti günlərdə həyata keçirəcək məsələ. Qeyd edək ki, bugün Mənzil İnşaatı Dövlət Agentliyinin ilk layihəsi olan Yasamal Yaşayış Kompleksində mənzillərin güzəşlə satışına başlanılıb. Kompleksin 1, 2, 3 və 4 sayılı binalarında mənzillərin satışı saat 10:00-da başlayıb. Yalnız güzəşli mənzil sistemində elektron kabinetə sahib olmuş vətəndaşlar mənzil almaq hüququna malikdir. Həmin şəxslər elektron kabinetlərində satış mənzillər bölməsinə daxil olaraq erkən gələnə erkən xidmət prinsipi əsasında mənzilləri seçə biləcəklər. Belə ki, satış başlandığı anda sistemə daxil olaraq mənzili ilk seçən şəxslər onu almaq imkanı əldə edir. Proses avqustun 7-sinə qədər davam edəcək. İlkin etapda satışa 260 mənzil çıxarıldı. Bütün mənzillər tam təmirli, mətbəx mebeli, kombi isitmə sistemi, su, qaz və elektrik sayğacları ilə təmin olunub. Vətəndaşlara güzəşli şərtlərlə təklif olunan mənzillərin satış qiyməti ipoteka və kredit zəmanət fondu tərəfindən təyin edilmiş orta bazar qiymətindən aşağı müəyyən olunub. Belə ki, bir otaqlı mənzilin qiyməti 29.925 manatdan, iki otaqlı mənzilin satış qiyməti 47.282 manatdan, üç otaqlı mənzilin qiyməti isə 65.626 manatdan başlayır.